to guide us. And George, I'm an Amanda also, Jenna Hemanchi, David also. Yani kayıtmağa da. Sizcə bax, sizin oradan köçürülməsinizdə ən çox nə rol oynadı? Bax, Sovet dövrü idi də. Demək, Sovet, Ruslar köçürdü də sizi. Hə. Onlar məcburi bizi oradan, yerimizdən, ana yurdumuzdan. Qəbirsanlıqlarınız qaldı orada, xatirələr qaldı. Çox şeylərimiz qaldı bizim orada.